Əziz müştərilərimiz, yeni bax gələn koftalarımız, yeni gələn çeşidlərimiz, hər cür türk koftaları, paçka ilə, seriya ilə heç yerdə olmayan qiymət. Yəni bizim malların bax bu çeşidlər, baxın bir-bir hamısını göstərirəm bax çeşidlərin. Görürsüz, pambıq maldır, paçkalı, seriyalı maldır. Hamısı da bir-birindən gözəl koftalardır. 3 manatadır. İstədiyiniz bölgəyə, istədiyiniz yerə göndəririk. Oğlan üçün çeşidlər gəldi. Bax yeni gəlib bunlar da. Firmasına kimi, etiketinə kimi baxa bilərsiniz. Hamısı 3 manatdır. Adidaslar da yeni gəlib. Oğlan üçün paçka iləndir, bax seriya iləndir. Görürsüz. Bunlar hamısı paçkada 5 dənə 5 dənə bax seriyası olur. Seriyada hamısı 5 dənə razmeri ilə, seriyası ilə. İstədiyiniz bölgəyə göndərişimiz var. Çeşidlər oğlan üçündür, bax razmerləri iləndir. Paçkada onlar razmerləri ilə olur. Qadın üçün olan çeşidləri də göstər oradan. Qadın üçün olan modellər də var. Bunlar da yeni gəlib. Hamısı 3 manatadır. Paçkası, seriyası var onların da. İstədiyiniz bölgəyə, istədiyiniz hər hansı bölgə istəyirsiniz 100 dənə, 200 dənə. Yəni topdan satışa. Ancaq topdan satışa göndəririk. Hamısı da 3 manatadır. Sədrə Ticarət Mərkəzindədir. Onlayn satışdır. Hal-hazırda paçka ilə, seriya ilə olan bax görürsüz, qız üçün koftalar bax belə paçkada seriyası ilə, razmerləri iləndir. Bax özüm əlimlə paçkanı bax görürsüz. Açıram. İçindən bir dənəsini çıxardıram bax bu cür. Gördüyünüz kimi bax. Çeşid bax bu cür. Hamısı seriyalı, paçkalı modellərdir. Azərbaycanın hər bölgəsinə göndərişimiz var. 050 771 93 55 əlaqə nömrəsidir. Əlaqə saxlayın, WhatsApp-da bütün məlumatları verəcəm. Yəni nə lazımdır? Məlumat almaq üçün WhatsApp əlaqə nömrəmizə yazın. 050 771 93 55 əlaqə saxlayın. Azərbaycanın hər bölgəsinə göndərişimiz var. Hamısı bax gördüyünüz kimi, baxın bax. Baba baba. Paçkalı seriyalı olan mallar. Hamısı da paçka ilə. Seriya ilə, razmerləri ilə. İstədiyiniz bölgəyə də göndərişimiz var. Hamısı bax görürsüz belə paçkalı mallardır. 050 771 93 55. Yenə deyirəm əlaqə nömrəmizdir. Onlardan da birini çıxart baxaq. Onun içindən də ondan da hərəsindən bir dənəsini çıxart görsünlər. İstədiyiniz bölgəyə göndərişimiz var. Paçkalarlandır bax bu cür. Bax bu cür modellərdir görürsüz. Üstündə bax belə gözəl bir şəkili ilə, yəni baskısı ilə. İçində olan etiketinə kimi göstərirəm. Yəni bazarda 15-ə, 20-yə satılan koftalar bizdə 3 manatdır. Baxın görün, içindən etiketinə də baxın. Firmasına kimi hətta yazılıb. Türkiyə istehsalıdır. Bax bu cür koftalar da biri-birindən gözəl. Hamısı 3 manatadır. İstədiyiniz bölgəyə yenə deyirəm çatdırılmamız var. Bax duruşuğu da bax bu cür modeldir. Bax görürsüz, hamısı bax belə pambıq koftalardır. Biri-birindən də qəşəng gözəl çeşidlərdir. İstədiyiniz bölgəyə, istədiyiniz rayona heç birində bir problem də ola bilməz. Hamısı 3 manatdır. Paçka ilə, seriya ilə yenə deyirəm olan mallar. Bundan da bir dənəsini göstərərsən, bax bu da qəşəng modeldir. Görürsüz, hamısı bax belə çeşidlərdir. Hamısı da 3 manatdır. 050 771 93 55 əlaqə saxlayın. WhatsApp əlaqə nömrəmizlə əlaqə saxlayın. İstədiyiniz bölgəyə göndərək. Seçimlərimiz çoxdur. Oğlan üçün olan modellərdə, qız üçün olan modellərində hər hamısından göndərə bilərik. Adidaslar da çox qəşəngdir.